Daxili İşlər Nazirliyi kütləvi informasiya vasitələrində Dövlət Yol Polisi Qurumunun ləğv ediləcəyi barədə yayılan məlumatlara münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov yayılan məlumatların reallıqdan uzaq olduğunu bildirib. Polis haqqında Azərbaycan Respublikasının qanununda polisin təyinatı və əsas vəzifələrindən biri kimi yol hərəkəti qaydalarına və hərəkət təhlükəsizliyinə riayət olunmasına nəzarət etmək, eyni zamanda yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi üçün tədbirlər görmək qeyd olunur ki, bu vəzifəni də Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisi Qurumu yerinə yetirir. Ona görə də belə bir mühüm qurumun ləğv edilməsi kimi bir məsələ gündəlikdə olmayıb və hazırda da yoxdur. Əksinə, yol polisinin fəaliyyətinin daha da təkmilləşdirilməsi, fəaliyyətinin effektliyinin artırılması, maddi texniki bazasının günün tələbləri səviyyəsinə qaldırılması üçün Nazirlik tərəfindən zəruri tədbirlər davamlı olaraq həyata keçirilir. Qeyd edək ki, son günlər bəzi kütləvi informasiya vasitələrində Dövlət Yol Polisinin ləğv olunacağı barədə məlumatlar yayılıb.